müəllimələr, bugünkü dərsimiz təlimin təşkilində istifadə olunan forma və metodlar olacaq. Bildiyimiz kimi təlimin təşkilinə verilən tələblərdən, yəni forma və üsullar əsas götürülür. Forma, yəni bildiyimiz kimi uşaqlarla, yəni iş fəaliyyəti zamanı, dərs prosesi zamanı biz onları qruplara bölürük və yaxud da onlarla kollektiv şəkildə, tək fərdi şəkildə və yarım qruplarla fəaliyyət göstəririk. Amma üsullar dedikdə biz əsasən məşğələlərimizdə üsullardan istifadə edirik. Yəni bütün məşğələlərimizdə biz iş üsullarından istifadə edirik, həmçinin iş formalarından da istifadə etmiş oluruq. Demək müəllimələr, iş formaları və üsullar var. 1-3 yaşlı uşaqlarla öyrənmə prosesində əsasən fərdi, yarım qruplarla və kollektiv iş formalarından istifadə edilir. Yəni kiçik qrupdur deyə, balaca yaşlı uşaqlardır deyə, ona görə yarım qruplarla təşkil edəcəyik. Ancaq 3-6 yaşda isə bu belə deyil müəllimələr. Bu zaman biz qruplarla fəaliyyət göstəririk. Deməli 1-3 yaşda yarım qruplarla, 3-6 yaşda isə qrup şəklində təşkil edilir. 1-3 yaşda fərdi, yarım qruplarla və kollektiv iş formalarından istifadə edirik. 3-6 yaşda isə artıq fərdi, cütlərlə, qruplarla və kollektiv iş formalarından istifadə edilir. Daha sonra müəllimələr biz nəyi qeyd edək? Bildiyimiz kimi pedaqoji prosesin tam şəkildə formalaşması üçün biz əsasən inkişaf sahələri üzrə, yəni fəaliyyətləri birlikdə, yəni kompleks şəkildə təşkil etməliyik müəllimələr. Bu da bildiyimiz kimi şəxsiyyət yönümlülük prinsipimizə istinad eləyir. Baxaq indi iş formalarına müəllimələr. Bildiyimiz kimi fərdi, cütlərlə, qruplarla və kollektiv iş formaları var. Fərdi iş zamanı əsasən uşaqlar burada tək şəkildə, sərbəst şəkildə, müstəqil şəkildə, yəni fəaliyyət göstərmiş olurlar. Burada məsəl üçün biz nə götürə bilərik? Açar söz kimi fərdi iş dedikdə, burada uşaqların əsasən potensial imkanlarını müəyyən edirik. Yəni desələr ki, uşaqların potensial imkanları hansı iş formasında təşkil edilir, biz o zaman fərdi işi götürəcəyik. Fərdi iş açar söz kimi başqa deyə bilərik ki, müstəqil fəaliyyət göstərmə, öz məsuliyyətini dərk etmək, özünü qiymətləndirmə, müstəqil öyrənmə, müstəqil fəaliyyət göstərmə, daha sonra diferensial öyrənmə, həmçinin fərdi öyrənmədir müəllimələr. Diferensial şəkildə uşaq burada tapşırığı yerinə yetirmiş olur. Biz nəyi qeyd edək müəllimələr? Diferensial tapşırıq desək əgər, bu zaman fərdi iş formasını götürəcək. Amma diferensial mühit dedikdə, bu zaman biz kollektiv iş formasını götürəcək. Nəyə görə? Diferensial tapşırıq dedikdə sadəcə bu, yəni bir uşağa məxsus olan verilən tapşırıqdır. Amma diferensial mühit dedikdə ümumilikdə, yəni qrup otağın, mühitin birlikdə, kompleks şəkildə, belə deyək də, formalaşması deyə bu zaman kollektiv iş forması olur. Demək müəllimələr, bunu qeyd eləyin siz. Diferensial tapşırıq dedikdə fərdi, diferensial mühit dedikdə isə kollektiv iş forması kimi götürürük. Daha sonra isə cütlərlə iş forması gəlir. Cütlərlə işdə əsasən biz bilirik ki, 2 nəfərin qarşılıqlı şəkildə fəaliyyəti nəzərdə tutulur da. Cütlərlə iş zamanı uşaqlar hər hansı bir problemin həllində bir-birinə kömək göstərmələrinə, əməkdaşlıq etmələrinə, bir-birlərinin qarşısında öz məsuliyyətlərini dərk etmələrinə imkan yaradılır. Cütlərlə iş dedik ki, 2 nəfərin, belə deyək də, cüt şəklində fəaliyyətidir müəllimələr. Cütlərlə işə biz nə götürə bilərik? Açar söz kimi bir-birinə kömək göstərmə, bir-birinə yardım etmə, dəstək göstərmə, bir-birinə güzəştə getmə, həmçinin ən yaxın əməkdaşlıq cütlərlə iş formasında olur. Burada həmçinin uşaqlar öz məsuliyyətlərini dərk edirlər, yoldaşlıq, tərəfdaşlıq, birgəlik kimi hisslər formalaşır. Həmçinin yoldaş qiymətləndirilməsi də cütlərlə iş formasında bir növ formalaşır müəllimələr. Daha sonra isə qruplarla iş. Qruplarla iş dedikdə isə 3-4 nəfərin birgə şəkildə, yəni fəaliyyəti nəzərdə tutulur. Qruplarla iş zamanı isə uşaqlar kiçik qruplarda birləşirlər, işin gedişində əməkdaşlıq edirlər, müxtəlif problemləri bir yerdə həll etməyə cəlb olunurlar. Bu zaman uşaqlarda müstəqil fikir söyləmək, digərlərini dinləmək imkanı əldə edirlər. Qruplarla iş zamanı isə müəllimələr yaxın əməkdaşlıq nəzərdə tutulur.
Ən yaxın əməkdaşlıq desələr bizdən, bu zaman biz cütlərlə iş götürürük. Amma yaxın əməkdaşlıq dedikdə qruplarla iş formasını götürmüş olacağıq. Qruplarla iş formasına biz açar söz kimi nə götürə bilərik müəllimələr? Kiçik qruplarda birləşirlər, əməkdaşlıq bacarıqları formalaşır, problemin həllində bir-birinə kömək göstərirlər, müstəqil fikir söyləmə imkanı əldə edirlər, həmçinin bir-birini dinləmə imkanı əldə edirlər, müxtəlif ideyalar səsləndirirlər, fərqli fikirlər səsləndirirlər. Yəni, qruplarla iş dedikdə biz burada nə dedik? Müstəqil fikir söyləmə imkanı yaradılır və digərlərini dinləmə imkanı yaradılır. Daha sonra isə biz nəyi qeyd edək müəllimələr? Müstəqil fəaliyyət dedikdə biz belə deyək də fərdi iş formasını götürmüş olacağıq. Amma müstəqil fikir dedikdə qrup iş formasıdır. Bunu da qeyd edin, zəhmət olmasa. Müstəqil fəaliyyət dedikdə fərdi iş formasıdır. Amma müstəqil fikir dedikdə qrup iş forması olacaq. Yavaş-yavaş deyərdiniz də, yazım zəhmət olmasa. Bəli, müəllimə. Dedim ki, bayaq diferensial tapşırıq dedikdə bu zaman fərdi iş forması olur. Amma diferensial mühitdə desəm, kollektiv iş forması olacaq müəllimə. Qeyd elədiniz? Diferensial mühit. Diferensial tapşırıq dedikdə fərdi iş formasıdır. Diferensial mühit isə kollektiv iş formasıdır. Həmçinin müəllimə dərsin kaydı olacaq, baxarsınız istəsəz, onu da qeyd götürərsiniz. Oldu müəllim, oradan götürərəm. Yaxşı. Demək biz nədə qaldıq? Müstəqil fəaliyyət dedikdə fərdi iş formasını götürürük, amma müstəqil fikir dedikdə qrup iş formasını götürmüş olacaq. Daha sonra isə kollektiv iş formasına gəldik müəllimələr. Kollektiv iş zamanı biz bilirik ki, uşaqlar birgə şəkildə, kollektiv şəkildə fəaliyyət göstərirlər. Kollektiv iş zamanı kollektivdə işləmək, birgə fəaliyyət göstərmək, həmçinin kommunikativ bacarıqların inkişafı da təmin edilmiş olur müəllimələr. Kollektiv işə də biz nə götürə bilərik? Açar söz kimi birgə fəaliyyət göstərmə götürə bilərik. Bundan əlavə kommunikativ bacarıqların inkişafını açar söz kimi götürmüş olarıq. Kollektiv tərbiyə, məsuliyyət hissi, daha sonra diferensial mühit, yəni diferensial mühit dedikdə gözləmə vaxtı veririk də uşaqlara. Kollektiv iş dedik ki, birgə fəaliyyət göstərirlər uşaqlar. Daha sonra isə biz gəldik iş üsullarına. İş üsulları da bildik ki, biz bütün məşğələlərimiz zamanı belə deyək də istifadə etmiş oluruq. Uşaqlarla maraqlı, əyləncəli oyunların təşkili zamanı biz mütləq iş üsullarından istifadə edirik ki, oyun daha maraqlı, daha belə deyək də kreativ şəkildə olsun. Daha sonra 1-3 yaşlı uşaqlarla təşkil edilən iş üsulları var və 3-6 yaşlı uşaqlarda var. 1-3 yaşlı uşaqlarla hansı iş üsullarından istifadə olunur? Gəlin biz onlara baxaq. Süjetli rollu oyunlar, bundan əlavə hərəkətli oyunlar və didaktik oyunlardan istifadə edirik. Süjetli rollu oyunlar biz bilirik ki, oyunlarımızda da var idi bu. Süjetli rollu oyun dedikdə biz nəyi nəzərdə tuturuq müəllimələr? Uşaqlar bir növ, məsəl üçün deyə bilərik ki, qrup daxili fəaliyyət zamanı tərbiyəçi müəllim hər uşağa bir rol verir. Məsəl üçün bir uşaq mağazada satıcı rolunda çıxış edir, digəri həkim rolunda çıxış edir, digəri bir növ belə deyək yanğın söndürən rolunda çıxış edir. Yəni bir növ təqlid nəzərdə tutulur, yamsılama. Süjetli rollu oyunlarda hər hansı bir problemə müxtəlif nöqteyi nəzərdən yanaşmaq tələb olunur. Bu üsulda uşaqlar bir növ hadisələrin iştirakçısı olurlar, mövcud vəziyyətə baxmaq imkanı əldə etmiş olurlar. Uşaqlar bir növ rola girirlər, vəziyyəti görürlər öz gözləri ilə. Tərbiyəçi ilə birgə əməkdaşlıq göstərirlər, belə deyək, tanış süjetə yeni epizodlar qoşurlar. Daha sonra biz nə deyə bilərik burada? Yəni, süjetli rollu oyunlarda əsas təqliddir, yamsılamaq xüsusi rol oynayır. Yəni, uşaqlar kiminsə rolunu təqlid edirlər müəllimələr. Bu zaman onların belə deyək də, dünya görüşü daha da formalaşmış olur. Həmən uşaqlarda problemi həll etmə bacarıqları daha da stimullaşmış olur.
Yəni hadisələr barədə daha ətraflı məlumatlı olmuş olurlar müəllimələr. Daha sonra isə bizdə belə deyək, nə gəldi? Hərəkətli oyunlar gəlir. Hərəkətli oyunlar isə sadə məzmunlu hərəkətli oyunlardan istifadə edilir. Hərəkətli oyunlar dedikdə biz nə nəzərdə tutuluruq? Hərəkətli oyunlar bilirik ki, fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik inkişaf sahəmizdə özünü əks etdirir. Hərəkətli oyunlarda yəni əsas belə deyək, hərəkətlilik mühüm rol oynayır da. Uşaqların qaçması, hoppanması, tullanması, yəni bu nəzərdə tutulur. Hərəkətli oyunlar əsasən əvvəlcə kiçik qruplarda təşkil edilir, daha sonra isə birgə təşkil etmək məqsədə uyğundur. Yəni sizdən soruşsa ki, hansı oyun da əvvəlcə kiçik qruplarla, daha sonra birgə təşkil edilir. Bu zaman biz hərəkətli oyunlar nəzərdə tutmuş olacağıq müəllimələr. Daha sonra isə didaktik oyunlarımız gəlir. Didaktik oyunlar da bildiyimiz kimi müəllimələr öyrədici oyunları idi. Həmçinin didaktik oyunlar bizim oyunlara da daxil idi, həmçinin iş üsullarına da daxildir. Didaktik oyunlar əqli, belə deyək də, uşaqların qarşısında əqli vəzifə qoyur. Burada idrak prosesi mühüm rol oynayır. Uşaqların hafizəsi, idraki mühüm rol oynayır. Yəni didaktik oyunlar dedikdə idrak bacarığı tələb edən oyunlardır. Bura nələr daxil idi? Oyuncaqlar, stol üstü çap oyunları uşaqların inkişafı üçün mühüm, yəni vasitədir bu dövrdə. Həmçinin burada biz bilirik ki, uşaqların diqqətinin, təfəkkürünün, qavrayışının, təxəyyülünün, kiçik motorikasının inkişafı təmin edilir didaktik oyunlar zamanı. Həmçinin biz nə deyə bilərik bu barədə? Yəni didaktik oyunlar əsasən öyrədici xarakter, öyrədici və təlimləşdirici xarakter daşıyır. Zehni belə deyək də, zehni əsasən idraki proseslərdə. Daha sonra biz gəldik nəyə? 3-6 yaşlı uşaqlarla istifadə edilən iş üsullarına. 3-6 yaşlı uşaqlarla isə əqli hücum, tapmaca, daha sonra nağıl etmə, problem həll etmə, müzakirə, şaxələndirmə, klaster yəni və bir sıra belə deyək, problemli vəziyyət kimi iş üsullarından istifadə olunur. Gəlin indi biz bunlara baxaq. Əqli hücum nədir dedikdə nə başa düşürük müəllimələr? Əqli hücum zamanı belə deyək də, problemin həlli ilə bağlı bütün uşaqların ideyalarının toplanmasıdır da. Yəni uşaqların qarşısına hər hansı bir problem qoyulur. Onlar birlikdə hər bir uşaq öz ideyasını səsləndirərək birgə şəkildə belə deyək də problemin həllinə gəlib çatmış olurlar. Əqli hücum zamanı uşaqlarda öz fikirlərini sərbəst ifadə etmə imkanı əldə edirlər. Həmçinin fikir müxtəlifliyi formalaşır. Həmçinin müəllimələr problemli situasiya zamanı fikir müxtəlifliyi yaratmaq, həlli yollarını tapmaq üçün istifadə olunur əqli hücum iş üsulundan. Həmçinin biz bildiyimiz kimi əqli hücum bütün məşğələlərimizdə istifadə olunan belə deyək, iş üsullarından biridir. Əqli hücum dedikdə biz açar söz kimi nə götürəcəyik? Yəni uşaqların sərbəst fikir ifadə etmə imkanı verilir. Bundan əlavə müxtəlif belə deyək, ideyalar yaratmaq, həlli yolları tapmaq, problemi həll etmə bacarıqları formalaşır və ən əsası bütün məşğələlərdə istifadə edilir. Daha sonra gəldik biz tapmaca iş üsuluna müəllimələr. Tapmacada oyun tapmaca formasında keçirilir. Yəni uşaqlarda yüksək fəallıq yaradır. Tapmaca bildik ki, müəllimələr nə deyilir? Belə deyək, uşaqlara açar söz mahiyyəti daşıyan belə deyək, şəkil yapışdırılır, anlayış və kartın şəkil olmayan tərəfi uşaqlara tərəf açılır və uşaqlar həmin anlayışı tapmaqda, bir növ xüsusiyyətlərini tapmaqda 2 və ya 3 yönəldici söz belə deyək, sadalamış olurlar. Məsəl üçün biz nə deyə bilərik? Qış fəslinə aid Şaxta Baba və yaxud da ki, nə deyə bilərik, yaz ayında, məsəl üçün, Novruz bayramı. Yəni, bu tipli uşaqlara açar sözlər tapmaq imkanı əldə edilir. Yəni, desələr ki, hansı iş üsulunda uşaqlarda yüksək fəallıq tələb edir, bu zaman biz tapmaca iş üsulunu götürmüş olacağıq. Yəni, burada uşaqlara anlayışı tapmaqda çətinlik çəksələr əgər, əlavə olaraq yeni xüsusiyyətlər sadalamaq olur. Bundan əlavə, yəni, əgər anlayışı tapmaqda belə deyək də, çətinlik çəkmiş olurlarsa, o zaman tərbiyəçi həmən uşaqlara bir növ kömək göstərmiş olur. Tapmaca da
belə müəllimələr. Daha sonra nağıl etmə iş üsulu gəlir. Nağıl etmə də bildiyimiz kimi bədii təfəkkürün inkişafı məşğələsində istifadə edilir. Nağıl etmə əsasən kiçik yaş qrupunda, yəni uşaqlarda formalaşır, amma burada biz 3-6 yaşda götürəcəyik. Nağıl etmə dedikdə, yəni məlumatın tərbiyəçi müəllimdən ötürülməsi və dinləmə bacarıqlarının inkişafı üsuludur. Bu üsuldan belə deyək də, mövzu ilə bağlı məzmunun öyrənilməsində, zənginləşdirilməsində, tamamlanması məqsədi ilə istifadə edilir. Nağıl etmə də bildiyimiz kimi müəllimələr 10-15 dəqiqə ərzində aparılmalıdır. Yəni sizdən soruşsa ki, nağıl etmə neçə dəqiqə ərzində aparılır? O zaman biz qeyd edəcəyik ki, 10-15 dəqiqə ərzində aparılır. Daha sonra nağıl etmə ilə bağlı hansı məsələlərə diqqət etməliyik? Nağıl etmənin məqsəd və vəzifələrini dəqiq müəyyənləşdirməliyik. Bundan əlavə nağıl etmə zamanı ardıcıllığı gözləməliyik. Nağıl etmədə süjetli şəkillərdən istifadə etməliyik. Digər əyani və texniki vasitələrdən istifadə etməliyik. Yəni tərbiyəçi bir növ məlumatı ötürməkdə verbal, daha sonra vizual, belə deyək də, üsullardan istifadə edir. Verbal dedikdə müəllimələr şifahi şəkildə, yəni uşağa sual veririk və yaxud da ki, fikir söyləyirik. Yəni bu şifahi şəkildədir. Amma vizual dedikdə isə bu zaman uşaq öz jestlərini, mimikalarını, ifadələrini bir növ müşahidə etmiş oluruq da, yəni vizual şəkildə, əyani şəkildə. Nağıl etmə də bildik ki, dinləmə bacarıqlarının inkişafını stimullaşdırır, uşaqlara tərbiyəçi müəllimdən məlumatın ötürülməsidir, 10-15 dəqiqə ərzində aparılır. Nağıl etmənin məqsəd və vəzifələrini dəqiq müəyyən etməliyik, nağıl etmə zamanı ardıcıllığı gözləməliyik, nağıl etmədə süjetli şəkillərdən istifadə etməliyik, digər əyani və texniki vasitələrdən də həmçinin istifadə etməliyik. Daha sonra isə müzakirə iş üsulu gəlir müəllimələr. Müzakirə də bir növ müzakirədə, yəni uşaqların qarşısına bir növ hər hansısa bir problem qoyulanda uşaqlar həmin problemi həll edən zaman müzakirə iş üsulundan istifadə edirlər. Yəni uşaqlar burada ideyalarını, fikirlərini səsləndirirlər, təhlil edirlər, birgə qarşılıqlı şəkildə fikir mübadiləsi aparılmış olurlar. Yəni problemli vəziyyəti həll etmək üçün düzgün belə deyək də, qərar qəbul etmə bacarığı formalaşmış olur uşaqlarda, problem həll etmə bacarığı formalaşmış olur. Uşaqlar sual və replikalarla müzakirələrə qoşulmuş olurlar. Yəni biz müzakirə iş üsulu dedikdə əsasən burada hə, yox cavabı ilə kifayətlənməməliyik. Uşaqlara daha çox, yəni belə deyək də, onların nitqini, təfəkkürünü inkişaf etdirmək üçün, onların bir növ belə deyək də, əqlini inkişaf etdirmək üçün onlara daha çox açıq tipli suallardan istifadə etməliyik. Hə, yox cavabı ilə qənaətlənməməliyik müəllimələr. Daha sonra müzakirə də bildik ki, burada ideya, məlumat, təəssürat, təhlil və təkliflərin birgə qarşılıqlı şəkildə formalaşmasıdır. Bundan əlavə biz nə deyə bilərik? Müzakirədə, yəni hə, yox cavabı ilə belə deyək də, qənaətlənmirik. Burada uşaqlara sən nə düşünürsən bu barədə? Bu başqa cür necə olardı? Sən bu haqda nə deyə bilərsən? Sən həmin obrazın yerində olsaydın nə hiss edərdin? Sən nə fikirləşərdin? Yəni bu tipli uşaqların belə deyək də, əqlini inkişaf etdirən, fikirlərini səsləndirmələrinə imkan yaradan müzakirə iş üsulundan istifadə etməliyik. Müzakirə iş üsulundan əsasən müəllimələr böyük və məktəbazlıq qruplarında istifadə etmiş oluruq. Yəni soruşsa ki, hansı iş üsulu böyük və məktəbazlıq qrupunda istifadə olunur? Bu zaman biz qeyd edəcəyik ki, nağıl etmə iş üsulundan istifadə olunur. Nağıl etmə deyirəm, müzakirə iş üsulundan istifadə olunur. Amma bizdən desək ki, hansı iş üsulu bütün məşğələlərdə istifadə olunur? O zaman biz əqli hücumu götürmüş olacağıq. Daha sonra isə şaxələndirmə, klaster gəlir. Əksər müəllimələr tapmaca ilə klaster, yəni şaxələndirmə iş üsulunu qarışdırmış olurlar. Gəlin baxaq bunların fərqinə. Tapmacada biz bilirik ki, uşaqların qarşısına kart qoyulur və həmən anlayışa, yəni 2-3 dənə həmən anlayışı tapmaqda, uşaqlara xüsusiyyətləri tapmaqda, belə deyək də, yönləndirici sözlər sadalanmış olur. Uşaqlar yəni bir növ tapsın deyə.
Amma şaxələndirmədə klasterdə belə deyil. Yəni lövhədə belə deyək, dairə çəkilir və onun mərkəzində yapışdırılmış şəkil ilə bağlı ifadələr söyləmək uşaqlara tapşırılır. Yəni tapmacada əsas anlayış gizlədilir, uşaqlara həmin anlayışı tapmaqda xüsusiyyətlər sadalanır. Amma klasterdə dairənin mərkəzində həmin anlayış bir növ uşaqlara əks olunur və həmin anlayış üçün uşaqlar xüsusiyyətləri sadalamalıdırlar. Yəqin ki, aydın oldu müəllimələr. Həmçinin şaxələndirmə klaster iş üsulundan, yəni daha mürəkkəb bir prosesdir deyə bu məktəbazlıq qruplarında istifadə edilmiş olur müəllimələr. Daha sonra gəlir bizim problemli vəziyyət iş üsulumuz. Problemli vəziyyət zamanı uşaqlarda tənqidi, təfəkkür, təhlil etmə, ümumiləşdirmə bacarıqları inkişaf edir. Yəni belə deyək də, əvvəlcə problemli vəziyyət, müzakirə üçün suallar hazırlanır. Uşaqlar 4-5 nəfərlik qruplara bölünürlər problemli vəziyyət zamanı. Problemli vəziyyət təsvir olunmuş vərəqlər uşaqlara faydalanılır. Hər qrup təklif edilən vəziyyətlərdən birini müzakirə edir və həlli yolunu göstərmiş olur. Qruplar özləri işlərini bitirdiyi zaman ümumi şəkildə, yəni sonda müzakirə aparılır. Problemli vəziyyətdə, yəni biz bildik ki, uşaqların qarşısına hər hansısa bir problem qoyulur və uşaqlar həmin problemi həll etməkdə birlikdə əməkdaşlıq edirlər, kollektiv şəkildə əməkdaşlıq edirlər. Yəni belə deyək də, səsi bağlayardı zəhmət olmasa. Uşaqlara burada bir növ vərəqlər paylanılır və uşaqlar orada öz fikirlərini qeyd etmiş olurlar, müəllimələr. Daha sonra biz nə deyə bilərik? Daha sonra suallar iş üsulumuz gəlir. Suallar da bildiyimiz kimi uşaqların idrak fəallığını stimullaşdırır. Daha sonra sualların sayının 4-5 arasında olması daha məqsədə uyğundur. Sualların qoyuluşu tənqidi, təfəkkürün inkişafına doğru yönləndirilməlidir. Burada məntiqi ardıcıllıq gözlənilməlidir. Məzmun və mövzu ilə bilavasitə əlaqəli olmalıdır. Yəni suallar bildiyimiz kimi uşaqlara hər hansısa bir mövzu izah etdikdən sonra onlara həmin tapşırığı nə dərəcədə dərk etdiklərini müəyyən etmək üçün suallardan istifadə edirik. Bizdən soruşa bilər ki, hansı iş üsulu uşaqların idrak fəallığını stimullaşdırır? Biz bu zaman suallar iş üsulunu götürmüş olacağıq. Yəni burada açar söz kimi idrak fəallıqlarını stimullaşdırır. Həmçinin müəllimələr sualların sayının 4-5-dən artıq olması məqsədə uyğun deyil. Yəni olmaz. 4-5 arası olması daha məqsədə uyğundur. Həmçinin suallar bildiyimiz kimi uşaqların təfəkkürünü inkişaf etdirir. Onların bir növ məntiqini daha da stimullaşdırılmış olur. Bir növ uşaqlar mövzu ilə məzmunu əlaqələndirməyi bacarmış olurlar. Daha sonra söz assosiasiyası gəlir müəllimələr. Söz assosiasiyası dedikdə bu üsulda bir növ belə deyək də, tərbiyəçi müəllim əvvəlcədən mövzunu izah edir. Yox müəllimələr, belə deyək də, tərbiyəçi müəllim hər hansısa bir mövzunu öyrənilməsinə başlamazdan əvvəl uşaqlara həmin mövzu haqqında nə bildiklərini, yəni onların bilik səviyyəsini müəyyənləşdirir. Uşaqlar hansı məlumatları bilirlər. Belə deyək də, tərbiyəçi mövzunu başlamamışdan əvvəl uşaqların həmin mövzu haqqında nə bildiklərini, daha sonra mövzu mənimsədikdən sonra yeni nə öyrəndiklərini aydınlaşdırmaq məqsədi ilə istifadə etmiş olur. Bu üsulun mahiyyətində, yəni tərbiyəçi bir növ mövzunun məğzini ifadə edən sözü uşaqlara təklif edir. Onlar da eşitdiklərini həmin sözlə əlaqədar, assosiativ şəkildə bir növ xatırladıkları ilk sözləri demiş olurlar. Bu üsul həmçinin tərbiyəçi müəllimə məşğələdə əldə edilən nəticələri müqayisəli qiymətləndirməyə, uşaqlara isə təlim prosesində öz inkişaf dinamikalarını dərk etməyə inkişaf edir. Yəni söz assosiasiyası dedikdə tərbiyəçi müəllim əvvəlcədən bir növ uşaqların bilik səviyyəsini, həmin mövzu haqqında nə bildiklərini müəyyən etdikdən sonra mövzunu izah edir. Mövzunu izah etdikdən sonra uşaqların yeni hansı bacarıqlar, biliklər əldə etdiklərini müəyyənləşdirir müəllimələr. Bu mövzumuz bu qədər. Aydın oldu müəllimələr. Hansısa hissə aydın olmazsa qeyd eləyə bilərsiniz. Buradasınız müəllimələr.
Aha, səsləri açıb qeyd edə bilərsiniz. Salam, axşamınız xeyir olsun müəllimə. Bir sual verə bilərəm. Aha, buyurun müəllimə. Müəllimə, sənə qurban. Bax, fərdi iş var ha. Aha. Fərdi işdə uşaqların hamısına fərqli bir dənə mövzu haqqında verilir, amma fərdi şəkildə verilir, yoxsa necə? Aha, bəli müəllimə. Fərdi dedikdə, yəni belə deyək də, hər bir uşağa fərdi, tək şəkildə, müstəqil şəkildə bir tapşırıq verir tərbiyəçi müəllim. Yəni biz bilirik ki, bir növ belə deyək də, məşğələ zamanı mı deyək, bağçada, yəni iş prosesi zamanı elə bir fəaliyyət var ki, onu kollektiv şəkildə də təşkil edirik. O zaman biz birlikdə, yəni bütün uşaqlar birlikdə belə deyək də problemi həll edir. Amma fərdi dedikdə tək şəkildə, müstəqil şəkildə müəllimə. Bilirsiniz müəllimə niyə deyirəm? Qurban sizə üzrlü sayılır, sizi narahat edirəm. Yox müəllimə. Bax müəllimə, biz elə bir bağçada tutaq ki, rəsm fəaliyyətində rəsm keçirik. Uşaqlara proqramda verilir, bir dənə mövzu üzrə verilir ki, bu uşaqlara bu mövzu fərdi şəkildə 20 uşaqdırsa, 20-si də eyni şəkli çəkirlər, amma hamısı fərdi şəkildə çəkirlər. Aha, bəli müəllimə, elə olmalıdır. Elə olmalıdır. Bəli, bəli amma müəllimə. Mən bir dəfə bir təlimə qoşulmuşduq, o təlimdə qayıtdı ki, fərdi şəkildə uşaqlara hamısına fərdi olaraq başqa bir şəkil verilməlidir. Hamısı da ki 20 uşaqsa 20 dənə şəkil verilməlidir bu uşağa. Ya mən utandım, heç nə deyə bilmədim ki, ay müəllim, axı bizə baxma, az ayağına 30-40 ildir biz bu işdə işləyirik. Əgər bu uşağa fərdi şəkildə 20 uşağa 20 fərqli şəkil verirsə, niyə dövlət bizə verdiyi proqramda bir dənə bir gün mövzu var ki, ta ki payız fəsli. Bu payız fəslində biz uşağın 20 uşağın hamısı payız şəkli çəkir, amma yəni fərdi şəkildə işləyir. Aha, bəli. Mən neçə vaxt utanıram, təlimçilər belə dərs keçəndə qoşuluram, utanıram soruşmağa, amma özümü cəmlədim, dedim sizdən soruşum da. Bu, yəni bizə yanlış məlumat verdilər. Sonra qızlar dedi ki, biz utanırıq biz soruşaq, siz bunu soruşun. Yox, dedim mən o üzümü cəmləyib havasında kiminsə soruşacağam. Ola bilər deyim, testdə bizim qarşımızda bu sual çıxarsa, yəni ola bilər ki, bizim takdirə 30 bal gəlmişiksə, yəni bir bal əvəzinə biz məhv olmarıq da, keçid balını keçirmək. Yəni o nöqteyi nəzərdən bu sualı soruşan sizdə. Yəni hər bir uşağa fərdi şəkildə belə deyək də tapşırıq verilməlidir də. Tək şəkildə, müstəqil şəkildə. Yəni hər bir uşağa biz fərqli belə deyək də şəkil versək, o zaman fərdi iş formasını bir növ qorumuş olmarıq da. Düz deyə, fərdi iş forması zamanı hər bir uşağa kollektiv şəkildə də verə bilərik. Amma kollektiv ayrı, fərdi şəkildə desək, məsəl üçün bütün uşaqlara eyni şəkil veririksə, hər bir uşaq onu tək şəkildə, sərbəst şəkildə, yəni işləyib işləməlidir də müəllimə. Həmçinin bu zaman Çox sağ olun müəllimə. Siz də sağ olun müəllimə. Bu zaman uşağın motorikası inkişaf edir. Bəli, buyurun. Qurban olar. Bir sualım da var. Bir də yenə mən dərsə qoşulduğum müddətdə hər təlimçi bir formada deyil. Yenə bax orada çaşqınlıq içindəyəm. Ona görə sizə sual verirəm yenə də. Perspektiv plan var da, illik plan biz yazanda, illik planı. Əsas standarta əsasən yazılır. Onu yoxsa cari alt standarta əsasən yazılır. Müəllimə, belə deyək də, alt standarta əsasən biz cari, yəni həftəlik plan yazmış oluruq. Amma əsas standart dedikdə, bu zaman perspektivi götürürük müəllimə. Ay sağ ol, çox sağ ol müəllimə, qurban sizə. Çünki biz onu illik planından söhbət gedir ki, illik planı biz əsas standarta görə yazırıq. Amma məsələn bizdə dərs keçilən müddətdə dedilər, alt standarta əsasən illik plan çıxarılır. Ona görə də mən tərəddüd içində qaldım. Dedim, mən belə bilirəm. Onun üçün də sual verdim ki, tam aydınlaşdırım ki, sabah bu suallar bizi çaşdırıcı olmasın. Çox sağ ol, qurban sizə təşəkkür edirəm. Məlumatlandırdığınız. Çox sağ ol canım. Allah razı olsun. Siz də sağ olun müəllimə. Başqa kiminsə sualı var bu mövzu haqqında? Müəllimə, olar bir sual verim, axşamınız xeyir. Buyurun, axşamınız xeyir müəllimə. Müəllimənin sözünə qüvvət. Bu fərdi işlə bağlı mən də sizinlə danışmaq istəyirəm. Tutalım ki, uşaqlara yapma fəaliyyətidir, plastirindən mövzu almadır, almanı yapmaqdır. Elə bil ki, uşaqlar hərəsinin özünün qarşısında plastirin olur və köməkli, qarşılıqlı o almanı elə bil düzəldirik də. Burada da fərdi tapşırıq olur. Yox müəllimə, əgər yəni belə deyək də, siz 2 uşağın fəaliyyətini nəzərdə tutursunuz, yoxsa 4-5 nəfər? Ümumi də müəllim, kollektiv uşaqlarla elə bil ki, masada əyləşir. O zaman müəllimə kollektiv iş forması olacaq. Yəni birgə fəaliyyət göstəririk deyə kollektiv olacaq müəllimə. Amma Elə bil ki, hərəsində elə bil ki,
alma rəsmini, elə bil ki, almanın formasını düzəldirik də plastilindən. Tək şəkildə müəllimə, yoxsa hər bir uşaq tək şəkildə yerinə yetirir, yoxsa kollektiv ümumi? Şəkildə. Necə? Hər bir elə bir uşaqlar masada hamısı əyləşir Aha, sırayla, amma hərəsinin qarşısında olur da həmin o plastilinlər. Aha, bu zaman fərdi iş müəllimə. Fərdi işdir, bəli. Aha. Oldu, çox sağ olun müəllim. Siz də sağ olun. Başqa kiminsə sualı varmı? Bir də müəllimə, elə bil ki, uşaqlar yatan vaxtı biri tez oyanır, məsəl üçün, onunla məşğul olmaq və ya rəsm vermək və ya da plastirindən və ya da gil işi yapma, nədir, aplikasiya və s. məşğul oluruqsa, bu nə işi adlanır onda? Necə müəllimə, bir daha qeyd edərdiniz? Uşaqla tək məşğul oluruq da, uşaqlar yatıb hamısı, Aha, biri bəli. elə tez durur. O uşaq da boş qalmasın deyə onunla mən məşğul oluram, ya gil işi verirəm, ya rəsm verirəm. Aha, bu zaman hansı fərdi fəaliyyət? müəllimə. Fərdi şəkildə O da müəllimə. fərdi olur. Aha, diferensial, yəni fərdi şəkildə, diferensial şəkildə məşğul oluruq. Aha, çox sağ olun. Siz də sağ olun. Müjgan müəllimə, burdasınız. Bəli, müəllimə, buradayam. Bu mövzu ilə bağlı oxumusunuz, yəni nəsə əvvəlcədən? Oxumuşam, bəli. Sual verin müəllimə. Verin. Aha. Belə yox, amma belə oxumuşam da. Yaxşı müəllimə. O hansı iş üsulu idi ki, burada bir növ məlumatın tərbiyəçi müəllimindən uşağa ötürülməsi idi? Dinləmə bacarıqlarının inkişafı idi? Aha, nağıl etmə iş üsulunda. Bəli müəllimə. Nağıl etmə iş üsulu neçə dəqiqə ərzində aparılırdı müəllimə? 15 dəqiqə. 10-15 dəqiqə. Daha sonra siz mənə nəyə qeyd edin? Hansı iş üsullarımız oldu müəllimə 1-3 yaşlı uşaqlarla? 1-3 yaşlı uşaqlarla hərəkətli oyunlar, didaktik oyunlar, bir də sujet rollu oyunlar. Yaxşı müəllimə, bəs belə deyək də, yarım qruplarla iş forması hansı yaş dövründə keçirilirdi? 1-3 yaşda yarım qruplar, fərdi, bir də kollektiv iş forması. 3-6 yaşda isə qruplarla, cütlərlə kollektiv. Bəli müəllimə. Yaxşı, bəs hansı iş üsulu idi? Oradakı belə deyək də, tərbiyəçi müəllim mövzunu başlamazdan əvvəl uşaqların biliklərini müəyyən edirdi. Başlamazdan əvvəl biliklərinin söz assosiasiyasında. Aha, bəli müəllimə. Bəs hansı belə deyək, iş üsulu tənqidi təfəkkürlərini formalaşdırırdı uşaqların, məntiqi ardıcıllığı gözləməyi formalaşdırırdı? Bu nağıl etmədir, səhv eləmirəmsə. Suallar müəllimə, suallar. Hə, suallar. Bəs müəllimə, hansı iş üsulunda uşaqlarda ideya, məlumat, təəssürat, təhlil və təkliflərin birgə qarşılıqlı şəkildə mübadiləsi nəzərdə tutulmuşdu? Əqli hücumda. Yox müəllimə. Deyirəm ki, belə deyək də, mövzu ətrafında ideya səsləndirirdilər, təəssürat, təhlil, tərkib aparırdılar bir növ. Qarşılıqlı fikir mübadiləsi. Müzakirə. Heç kim qeyd eləməsin müəllimələr. Soruşanda deyərsiniz. Müəllimələrin fikri yayılır. Qoy hər öz yerinə cavab versin. Aha. Yaxşı müəllimə, siz mənə qeyd eləyin. Hansı iş üsulu zamanı bir növ belə deyək də, məqsəd və vəzifələr dəqiq müəyyənləşməli idi, ardıcıllıq düzgün gözlənilməli idi? Nağıl etmədə. Bəli müəllimə. Bəs hansı iş üsulunda bir növ nə baş verdi, nə üçün belə oldu? Sən nə düşünürsən bu haqqında kimi suallar verilirdi? Bu müzakirədə idi, səhv etmirəmsə. Aha, bəli müəllimə. Daha sonra siz mənə nəyə qeyd eləyin? Bəs müəllimə, hansı iş üsulundan bir növ məktəbazlıq qrupunda istifadə olunurdu? Müzakirə iş üsulundan. Böyük və məktəbazlıq qruplarında istifadə olunur. Bəli müəllimə. Bəs məktəbazlıqda istifadə olunan hansı idi sizcə? Sırf məktəbazlıqda. Sırf məktəbə hazırlıqda suallar. Klaster müəllimə, şaxələndirmə. Bildim müəllim.
Daha sonra siz mənə nəyi qeyd eləyin? Bəs hansı iş üsulunda uşaqlara bir növ kart, açar söz mahiyyəti daşıyan anlayışı tapmaqda şəkil bir növ yapışdırılır və həmən anlayışı tapmaq üçün uşaqlara 2-3 yönəldici söz belə deyək də təklif edilir. Yəni bu tapmacada da var, klasterdə də var, amma klasterdə şəkil öndə olur, yəni uşaqlar görür. Yəni uşaqlar şəkillə uyğun hərəsi bir fikir söylür. Tapmacada isə yəni şəkil divara tərəf olur, uşaqlar onu görmür. Sadəcə bir-iki ipucuları verir, yəni uşaqlar elə tapırlar. Aha, bəli müəllimə. Ən yaxın əməkdaşlıq hansı iş belə deyək də formasında oldu müəllimə? Cütlərlə iş formasında. Burada zəif ola bilər, cütlərlə biri güclü, biri zəif ola bilər. Yəni bir-birindən öyrənə bilsinlər deyə. Yox müəllimə, biz bu zaman belə deyək də zəif güclü olmamalıdır müəllimə. Burada əsasən eyni belə deyək də, eyni təbəqədə, eyni səviyyədə, eyni bilik səviyyəsində olan uşaqlar qarşı-qarşıya qoyulur müəllimə. Aha, bildim müəllimə. Aha. Bəs müəllimə ən yaxın əməkdaşlıq hansı iş formasındaydı? Bu qruplarla iş forması. Aha. Daha sonra siz mənə nəyi qeyd eləyin? Bir dəqiqə müəllimə. Bəs belə deyək, müstəqil fəaliyyət göstərmə hansı iş formasındaydı? Bu müstəqil iş fəaliyyət göstərmə, bu fərdi. Bəli müəllimə. Daha sonra siz mənə nəyi qeyd eləyin? Yoldaş qiymətləndirilməsi hansı iş formasındaydı? Yoldaş qiymətləndirilməsi qruplarla işdə. Yox müəllimə. Xeyr müəllimə, cütlərlə işdə. Cütlərlə. Bəs müəllimə, birgə fəaliyyət göstərmə hansı iş formasındaydı? Birgə fəaliyyət göstərmə kollektiv iş formasında. Aha. Daha sonra bəs hansı iş formasında müstəqil fikir söyləmək və digərlərini dinləmə imkanı əldə edirlər? Bu fərdi iş formasında. Yox müəllimə. Yazmayın müəllimə. Qruplarla müəllimə. Qruplarla. Bəs müəllimə, kommunikativ bacarıqların inkişafı hansı iş formasındaydı? Kommunikativ kollektivdə. Bəli müəllimə. Daha sonra siz mənə nəyi qeyd eləyin? Müstəqil fəaliyyət göstərmə hansı iş formasındaydı? Müstəqil fəaliyyət fərdi iş formasında. Bəs müstəqil fikir? Müstəqil fikir bu qruplarla işdə. Aha, bəli müəllimə. Bəs müəllimə, diferensial mühit hansı iş formasındaydı? Diferensial mühit hansı iş fərdi iş formasında. Yox müəllimə. Diferensial mühit. Aha. Kollektiv müəllimə. Kollektiv. Aha, amma diferensial tapşırıq desəydim, bu zaman fərdi olacaqdı. Yadıma düşdü müəllimə, qeyd elədi. Bəs müəllimə, hansı bir növ iş üsulunda uşaqlar bir növ təqlid mühüm rol oynayırdı? Satıcı rolunu oxşayırdı. Süjet rollu oyunlarda, yəni rollu oyunlarda. Aha, bəli müəllimə. Bəs hansı iş üsulu bütün qruplarda istifadə edilirdi? Bütün məşğələlərdə? Mən bu səhv eləmirəmsə əqli hücumdaydı. Bütün iş üsullarında istifadə, yəni bütün qruplarda istifadə oluna bilər, yaş qruplarında. Aha, bəli müəllimə, əqli hücumuydu. Daha sonra siz mənə nəyi qeyd eləyin? Bir dəqiqə. Bəs müəllimə, hansı üsulda bir növ tənqidi təfəkkür, təhlil etmə, ümumiləşdirmə bacarıqları inkişaf edirdi? Tənqidi müzakirə iş üsulunda. Yox müəllimə. Tənqidi təfəkkür, ümumiləşdirmə, problemli vəziyyətdə. Aha, problemli vəziyyətdə. Daha sonra siz mənə nəyi qeyd eləyin? Bəs müəllimə, hansı iş üsulu zamanı uşaqlara hə yox cavabı ilə qənaətlənmirdik? Müzakirə iş üsulunda. Aha, bəli müəllimə. Bəs müəllimə, uşaqların idrak fəallığının artırılmasını stimullaşdırdı hansı iş üsulu? İdrak fəallığının stimullaşdırmasını artırdı. Bu tapmaca. Nağıl etmə tapmaca. Suallar müəllimə, suallar. Aha, yaxşı, siz mənə nəyi qeyd eləyin? 3-6 yaşlı uşaqlarla hansı iş üsullarından istifadə edilir müəllimə? 3-6 yaşda müzakirə iş üsulundan, sonra rollu oyunlar, tapmaca, söz assosiasiyası,
problemli vəziyyət, Bəli. sonra əqli hücum. Amma əqli hücum bütün qruplarda yəni istifadə etmək olar. Aha, bəs müəllimə 1-3 yaşlı uşaqlarla hansılardan istifadə edilir? 1-3 yaşda sujet rollu oyunlar, didaktik oyunlar, bir də hərəkətli oyunlar. Aha, bəli müəllimə. Çox sağ olun müəllimə. Sizə sağ olun müəllimə. Ülviyə müəllimə, buradasınız? Müəllimə. Aha, buyurun müəllimə. Müəllimə deyir ki, elə nədir, əqli hücum bütün yaş qruplarında olur. 1-3 yaşa aid etmək olar ki bunu. Bütün yaş yox müəllimə, deyirəm ki, bütün məşğələlər zamanı istifadə edirik. Yəni bütün məşğələlərdə bu iş üsulundan istifadə edilir müəllimə, əqli hücumdan. Əqli hücumdan 1-3 yaşda da eləmək olur ki, onu müəllimə. Şamil Seyir müəllimə. Bütün məşğələlər zamanı deyirəm, bəli müəllimə. Yəni burada iş üsulu kimi 3-6 yaşda götürürük əqli hücumu. Amma belə də bütün məşğələlər zamanı istifadə edirik. Müəllimə, olar mən bu suala cavab verim xanımın Aha, sualına. buyurun müəllimə. Bilirsizmi, əqli hücum ən çox motivasiyada istifadə Bəli olunur. müəllimə. Ona görə bütün yaşlara aiddir. Aha, o müəllimə indi başa düşdüm. Çox sağ olun. Yəni dərk etmədən öncə də birinci girişdə. Anladım müəllimə. Ona görə deyirlər ki, hər yerdə istifadə olunur. Belə çaşdım ki, iş üsulları, didaktik belələ bunları bilirəm. Əqli hücumu bilmirdim. Yaxşı Ülviyə müəllimə, sizlə nə haqqında sual cavab eləyək? İlkin anlayışlar, məktəbə qədər təhsildə formalaşdırılan ilkin anlayışlar, bir də ki, hüquq və vəzifələr haqqında sual cavab təşkil edəcəm. Yaxşı müəllimə, siz mənə nəyi qeyd edin? Məktəbə qədər təhsil müəssisəsi dedikdə nəzərdə tutulur? Məktəbə qədər təhsil müəssisəsi təhsillə məşğul olunan müəssisədir. Yəni o həm inkişaf etdirici mühit kimi gedir. Bəli müəllimə, inkişaf etdirici mühitdir, bir növ infrastruktur nəzərdə tutulur. Yəni məktəbə qədər belə deyək də, təhsil müəssisəsinin bağçasının sahəsidir də müəssisə. İnkişaf etdirici mühit həmçinin nəzərdə tutulur. Daha sonra siz mənə nə qeyd edin? Diferensiallaşdırma dedikdə nə başa düşürsünüz müəllimə? Uyğunlaşdırma. Yəni yaş xüsusiyyətinə, potensial qabiliyyətinə. Yəni burada uşaqlara necə yanaşırıq? Yəni hər kəs nə bacarırsa. Yəni belə deyək də, fərdi şəkildə müəllimə, fərdi şəkildə. Fərdi, bəli. Hər bir uşağın fərdi xüsusiyyətlərini nəzərə almalıyıq. Fərdi şəkildə, bəli. Aha, həmçinin diferensiallaşdırma digər prinsiplərimizdən uşaq yönümlülüyü ilə eynilik təşkil edir müəllimə. Yəni diferensiallaşdırma və uşaq yönümlülükdə əsasən biz VAKO-dan istifadə edirik. VAKO-da bildiyimiz kimi vizualdır, yəni əyani gözümüzlə görərək. Yəni elə uşaq audial, oxuyub anlama, bir də kinestetik. Kinestetikdir. Hərəkətlilik. O da oxuyub yazma olmalıdır. Bəli, yəni hər bir uşağın belə deyək də öz öyrənmə yanaşması var da. Elə uşaq var görərək vizual şəkildə öyrənir, eləsi var oxuyub yazaraq daha tez anlayır. Yəni buna əsasən VAKO-dan istifadə etmiş oluruq. Yaxşı müəllimə, məktəbə qədər təlim dedikdə nə başa düşürsüz? Məktəbə qədər təlim biraz sadə anlayışdır. Yəni biz uşaqlara nə öyrətmişiksə onu həyata keçirmək bacarıqlarıdır. Yəni əqli, fiziki, sosial. Metodist kimdir müəllimə? Metodist bizə yardım eləyən, məsləhət verən ali təhsili, mütləq ali təhsilini. Bir növ təlim-tərbiyə işlərinə metodik rəhbərliyi həyata keçirən şəxsdir müəllimə. Aha, daha sonra siz mənə qeyd edin, defektolog kimdir müəllimə? Defektolog yalnız nitq üsuluna baxır. Yox müəllimə. Kim qeyd edə bilər? Korreksiya. Əqli fiziki üsulların korreksiyasına məşğul olan şəxs. Bəli müəllimə, əqli fiziki üsulların korreksiyası. Əqli fiziki, hə.
Bu logopeddir, o birisi boy bağışlayın, səhv sağ. Aha, yaxşı müəllimə. Qanuni nümayəndələr kimlərdir? Valideynlər, qəyyumluğa götürənlər, e, Bir də yaxın uşağa yaxın qohumlar da ola olanlar, bilər. yaxın qohumlar, bəli. Bir də evlatlığa götürənlər. Aha. Yaxşı, siz mənə nə qeyd edin? Qısa müddətli təlim qrupu ilə icma əsaslı təlim qrupunun oxşar və fərqli cəhətlərini qeyd eləyə bilərsiniz, müəllimə? Oxşar cəhəti odur ki, valideynin arzusunla, istəyinlə. Aha. Amma fərqlisi odur ki, icma ödənişlidir. Bəli. Qısa müddətli ödənişsiz. Bəli, müəllimə. Yaxşı, müəllimə. Sağlamlıq imkanı məhdud uşaq dedikdə kim nəzərdə tutulur? Sağlamlıq imkanı məhdud. Bəli. Yəni belə deyək də sim uşaqlar müəllimə. Məsələn, nitqində ləngimə, əqli cəhətdən geriləmə. Bəli, bu uşaqlar fiziki belə deyək, fiziki, əqli pozuntuları olan uşaq, autizm, yəni bu tipli. ehtiyacı olan uşaqlar. Aha, bəli müəllimə. Yaxşı, Ülviyə müəllimə. Kurikulum formaldır yoxsa qeyri-formal sənəd? Formal. Aha, formal. İnteqrasiya dedikdə nə başa düşürsünüz müəllimə? Elə bil iki başqa sahələri əlaqələndirmək. Sintez eləmək, Əlaqələndirmək, bəli. Məsəl üçün mən uşaqlara hər hansısa bir belə deyək də mövzu danışıram, nağılı bir növ səsləndirirəm, daha sonra isə həmin nağılı səhnələşdirirəm. Yəni inteqrasiya edirəm müəllimə. Aha, tərbiyəçi müəllim mütləq ali təhsilli olmalıdır, yoxsa orta təhsilli də ola bilər? Orta da ola bilər. Orta da ola bilər, orta ixtisas da ola bilər. Aha, inklüziv təhsil dedikdə nə başa düşürsünüz müəllimə? Daxil etmədir sözün mənası, yəni ki, potensial imkanlarla, maddi imkanlarla və sağlamlıq imkanlarından fərqli olmayaraq bir yerdə birgə təhsilə cəlb olması. Yəni istər sağlam, istərsə də əlilliyi olan uşaqların birgə təhsilə cəlb olmaması. Yəni qərəzsiz olmalıyıq. Uşaqlar arasında ayrı seçkiliyə yol verməməliyik. Aha, məktəbə qədər təhsildə qiymətləndirmə dedikdə nə başa düşürsünüz? Qiymətləndirmə elə inkişafın izlənməsidir də. Yəni bir növ uşağın fəaliyyətini dəyərləndiririk biz. Dəyərləndirmə, bəli, bilik bacarığını dəyərləndirmə. Yaxşı müəllimə, mən nə qeyd edeyim? Dayə kimdir müəllimə? Dayə uşaqlara qulluq eləyən və nəzarət eləyən orta təhsilli də olur. Adətən orta təhsilli olur. Aha, bəli. Şəxsdir. Yaxşı, siz mənə nəyi qeyd edin? İnnovasiya dedikdə nə başa düşürsünüz? Yeniliklər. Yəni tələb yönlülük prinsipə yəqin ki, aiddir. Çünki yeni İnnovasiya yenilikdir müəllimə, yenilik, bəli müəllimə. Yenilik, bəli. Aha. Məktəbə qədər təhsilin dövlət standartı dedikdə nə başa düşürsünüz və bu məktəbə qədər təhsilin dövlət standartı hansı prinsipimizə uyğun gəlir? Dövlət standartı, yəni ailənin, uşağın, cəmiyyətin, dövlətin özünün maraqlarına uyğun. Aha, yəni biz dövrlə ayaqlaşmalıyıq. Normalar məcmusudur da, yəni tələbdir. Aha. Nə öyrətməliyik? Bəli müəllimə. Tələb bizə maksimal verilir, yoxsa minimal? Xeyr, minimal. Əlçatan olsun smart. Bəli müəllimə. Bəs müəllimə, məktəbə qədər təhsilin dövlət standartı didaktik prinsiplərdən hansına daha çox uyğun gəlir? Yəqin ki, uşaq yönümlü, yoxsa şəxsiyyət yönümlü? Müəllimə, deyirəm ki, dövrlə ayaqlaşırıq müəllimə. Tələb yönümlü. Tələb yönümlülük. Yaxşı, siz mənə nə qeyd edin, Ülviyə müəllimə. Mən sizdən nəyə soruşacağam? Bir dəqiqə. Deyirəm ki, müəllimə, keyfiyyətli qida ilə təmin olunmaq. Bu kimin hüququdur? Uşaqların. Bəs deyirəm ki, təhsil alanlar. Aha, uşağın şərəf və ləyaqətinə hörmət etmək. Bizim vəzifəmiz. Bəs şərəf və ləyaqətinə hörmətlə yanaşılmasını tələb etmək.
Bu bizim hüququmuzdur. Aha, bəli müəllimə. Bəs forma metodları sərbəst seçmək kimin hüququdur? Hüququmuzdur, təhsil verənin hüququ. Aha, bəs attestasiyadan keçmək, sertifikasiyadan keçmək? O vəzifəmizdir. Aha, ildə bir dəfə tibbi müayinədən keçmək? O da hüququmuzdur. Bizim də uşaqların Yox Yəni, müəllimə, pulsuz ildə da. bir dəfə tibbi müayinədən keçmək. ildə bir dəfə o vəzifəmizdir. Təhsil verənin vəzifəsi, bəli müəllimə. Hə, Bəs vəzifəmizdir. belə deyək, fiziki, psixi, belə deyək, zorakılıq hallarından müdafiə olunmaq. O təhsil alanların hüququdur. Onların adətən vəhşi vəzifəsi olmur, yalnız hüququ olur. Bəli müəllimə. Bəs valideynlərlə əməkdaşlıq etmək hüququmuzdur yoxsa vəzifəmizdir? Vəzifəmiz yəqin. Vəzifəmiz, bəli müəllimə. Bəs təhsil işçisi adını yüksək tutmaq, ziyalılığın nümunəsi göstərmək vəzifəmizdir yoxsa hüququmuz? O da vəzifəmiz olur. Aha. Bəs müəllimə, övladının erkən yaşdan fiziki, psixoloji, əxlaqi bir növ intellektual inkişafını təmin etmək? O təhsil alan uşaqların valideynlərin Vəzifəsidir məncə. yoxsa hüququ müəllimə? O vəzifə olmalı. Aha. Amma onların valideynləri. Vəzifəsi, bəli. Məktəbə qədər təhsil müəssisəsinin daxili intizam qaydalarına riayət etmək kimin vəzifəsidir? Həm bizim tərbiyəçilərin, Aha. həm valideynlərin. Bəli, müəllimə. Bəs təhsil alanların hüquq və maraqlarını müdafiə etmək? O valideynlərin hüququdur. Bəli, müəllimə. Bəs forma və metodları sərbəst seçmək? O bizim hüququmuzdur, tərbiyəçilər, Aha. təhsil verənlər. Bəli, müəllimə. Siz mənə təhsil verənin hüquqlarını qeyd edə bilərsiniz? Təhsil verənlərin hüquqları, adətən o təhsil alanların hüquqlarımız. Hüquqlarımız hörmətlə yanaşmaq bizə qarşı, sonra Aha. zərərsiz elə bil Təhlükəsiz və Zapasında normal iş şəraiti ilə təmin olunmaq. təhlükəsiz normal iş şəraitindən təmin olunmaq. Sonra Forma metodları sərbəst seçmək, sərbəst şərəf seçmək, və sonra ləyaqətinə hörmətlə bizə yanaşmağı tələb eləmək. Aha. Başqa nə var idi burada? Sonra yəni bizə baskı eləyə bilməzlər ki, yəni ki, qərəzli bizə yanaşa bilməzlər ki, belə davran. Yəni Yaxşı necə müəllimə. deyim, Tərbiyəçi, qanundan kənar. aha, tərbiyəçi müəllim dedikdə bəs nə başa düşürsüz? Tərbiyəçi müəllim uşaqları şəxsiyyət kimi böyüdürük, ən birinci vəzifəmizdir. Onlara həyata zəruri bilik və bacarıqları biz öyrədirik. Bəli, müəllimə. Yaxşı müəllimə, kurikulum dedikdə nə başa düşürsüz? Bura nələr daxil idi? Kurikuluma elə bir qısa bir kəlmə ilə demək olar ki, o yönləndirmədir, amma məzmun olur orada. Strategiya, yəni necə keçəcək, məzmun nə keçəcək, bir də sonunda qiymətləndirmə. Strategiyada da adətən standartlar olur, forma, metod, üsullar olur. Aha, bəli müəllimə. Daha sonra siz mənə nə qeyd edeyim? Belə müəllimə. Bu günlük bu qədər müəllimələr. Gecəniz xeyrə qalsın. Müəllimə, yeni dərs gələcəksiniz bizə? Yəni məncə 3 gün vaxtımız var da, yenə versəz. Yeni dərs müəllimə indi keçdimdə onu öyrənərsiniz. Testlər hazırlayıb atacağam. Bəli müəllimə. Yaxşı müəllimələr, gecəniz xeyrə. Sağ olun. Allah